Real TV-nin xəbər axınını Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu davam etdirir. Bəli, gözlənildiyi kimi artıq Türkiyədə koronavirusla bağlı növbəti qadağalar qüvvəyə mindi. Bugün saat yerli vaxtla 15:00-da kabinet toplandı və koronavirusla bağlı yeni qadağaları müzakirə etdilər. Qeyd edim ki, elə az öncə verilən məlumata görə son 24 saat ərzində 176 mindən çox test edilib və bu testin nəticəsində 24 saat ərzində 31 mindən çox insana koronavirus diaqnozu qoyulub. Təbii ki, onlardan vəziyyəti xüsusilə ağır olan insanlar var və yeni qadağalar nədən ibarətdir. Yeni qadağalara görə artıq sabahdan etibarən Türkiyədə, ümumiyyətlə Türkiyə ərazisində axşam saat 9-dan səhər saat 5-ə qədər küçəyə çıxmaq qadağan edilir və bundan başqa həftə sonu, yəni cümə axşamı, cümə günü axşam saat 9-dan həftənin bazar ertəsi günü səhər saat 5-ə qədər ümumilikdə küçəyə çıxma qadağası qüvvəyə minəcək. Lakin bu heç də hər kəsə aid edilməyəcək. Çünki bundan öncəki qadağalarda da eyni ilə marketlər və bundan başqa un məmulatları hazırlayıb satan mərkəzlər fəaliyyətlərini davam etdirirdilər. Üzmə hovuzlar, masaj salonları və bu kimi yerlər fəaliyyətini isə dayandıracaq. Növbəti artıq bu qadağanın aradan qaldırılması ilə bağlı sərəncam imzalanana qədər. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan qadağalarla bağlı etdiyi açıqlamada onu da qeyd elədi ki, bundan sonra alış-veriş mərkəzlərinə giriş yalnız HES kodları ilə mümkün olacaq. Bu HES kod nədir? HES kodları olan mobil tətbiqdə xüsusi QR yeri var ki, həmin bu yeri xüsusi cihaza oxutduqdan sonra əgər sizin testiniz pozitiv deyilsə və ümumiyyətlə testi pozitiv olan, yəni koronavirusa yoluxan hər hansısa bir şəxslə ümumi kontakta olmamışsa, o zaman həmin bu məkanlara daxil ola bilər. Həftə sonu qadağası ümumiyyətlə artıq 2 həftə idi tətbiq olunurdu və bundan başqa bilirsiniz ki, restoranlar, kafelər və bu kimi ictimai yaşayış obyektlərinin də fəaliyyəti dayandırılıb. Onlar yalnız gəl, al, get prinsipi ilə, yəni gəl, al, get qaydasında fəaliyyət göstərir və axşam saat 8-dən sonra isə yalnız servis həyata keçirə bilirlər, yəni evlərə xüsusi sifarişləri qəbul edirlər. Qeyd edim ki, bu ərəfədə Türkiyə bir açıqlama etdi ki, artıq gələn aydan etibarən ilk olaraq tibb işçiləri koronavirusa qarşı peyvəndlənəcək. Rəcəb Tayyib Ərdoğan isə açıqlama etmişdi ki, Rusiya və Çinlə mütəmadi olaraq əlaqə saxlayırlar və koronavirus üzərində kifayət qədər təsirli olan peyvəndlərin təbii ki, Türkiyəyə gətirilməsi də planlaşdırılır və bundan başqa Türkiyə özü də bir neçə istiqamətdə bu virusa qarşı mübarizə üçün peyvəndlərin hazırlanmasına başlayıb ki, onların da artıq bir çoxu ən sonuncu mərhələdədir. Yəni, bu sonuncu sınaq mərhələsini də keçdikdən sonra artıq tamamilə istifadəyə verilə bilər. Hələlik isə məlum olan odur ki, mübarizə davam eləyir və görünən də odur ki, koronavirus artıq sürətlə yayılmağa başlayıb. Real TV-ni izləməkdə davam edin.